Əgər bu avtomobil bizim qarşımızdadırsa, sanki biz iPhone 13-ün təqdimatına baxırıq. Çünki bu dəqiqə bizim testimizdə BMW-nin ən texnoloji avtomobilidir. BMW iX elektromobili. Azərbaycanda ilk dəfə avtobazda. Avtomobil mübahisəli avtomobildir. Həm interyerində, həm də eksteriyerində. Ən mübahisəli məqam onun eksteriyer məsələsidir. Dizayn bir mənalı olaraq qarşılanmayacaq. Bilirəm. Bilirəm, bu dəqiqə şərhlərdə yazılar. Vay, bu nə dizayndır. İndi isə siz öz necə təsəvvür edirsiniz BMW-ni? Onun bir şəklini çəkin, şərhləri atın, baxaq görək. Siz necə təsəvvür edirsiniz? Amma burada əsas diqqət edilən məqamlardan biri materialdır. İki, həm də aerodinamikadır. Mən sizə aerodinamik dirəniş haqqında məlumat verəcəm. Beləliklə, avtomobilin ön hissəsində bildiyimiz BMW-nin məşhur radiator barmaqlığıdır. Amma bu elektromobil olduğuna görə burada radiator yoxdur. Bu barmaqlığı bax belə naxışlı ediblər. Və bu hissədə isə kameranı gizlədiblər. Üstəgəl bu kamera həm də öz-özünü yuya bilir. Sizin maşından kənara çıxıb kameranı təmizləməyə ehtiyacınız yoxdur. Burada müxtəlif blok sensorlar, zolağın təyin olunması və sürücüyə qarşıdakı avtomobillə maniyənin və ətrafda olan maniyəni göstərən sistemlər yerləşdirir. Və üstəgəl bu elə-belə plastik deyil. Bunun üstü elə bağlanıb. Deməli, əgər bunun üzərində cızıq yaranarsa, yaxından baxırsınız, burada xətlər gedir. Bu qızdırıcı məsələdir. Deməli, əgər avtomobilin bu hissəsində cızıq yaranırsa, bu qızır. Yəni, sadəcə qızmaqla spiral şəkilində o cızıqları aparır. Yəni, texnologiya nömrə 1. Texnologiya nömrə 2. İndi mən sizə deyə bilərim ki, gəlin maşının kapotunun altına baxaq. Tesla'da necə də açırsan, orada nəsə qoyursan, Audi'da nəsə qoyursan, bu kapot açılmır. Bəli, BMW iX-də kapot açılmır. Soruşa bilərsiniz ki, bəs yuyucunun necə doldurmaq lazımdır? Buradan. Amma təbii ki, bütün bu maraqlı məqamların içərisində işıqları qeyd etməmək mümkün deyil. Bu, lazer işıqlardır və bu lazer işıqların bölünmə funksiyası var. Yəni, qarşıdan gələn nəqliyyat vasitəsilə qaranlıq bir yoldur, süni işıqlandırılmamış yoldur, avtomatik uzaq vuran işıqlar yanır və sizin qarşıdan gələn bir hansı bir nəqliyyat vasitəsi olduğunuz zaman işıqları əlavə olaraq söndürməyə ehtiyacınız yaranmır. Yəni, işıq getdiyiniz zaman qarşıdan bir avtomobil gəlirsə, sol tərəfdən işıqlar sönür, başlayır avtomobil sağ tərəfi işıqlandırmalı. Bunlar hamısı avtomatik surətdə getdiyinə görə sizin kah uzaq vuran işıqlar, kah yaxın vuran işıqları yandırmağınıza ehtiyac yaranmır. Lazer işıqlar isə sizə imkan verir ki, 500 metrə yaxın məsafəni tərtəmiz sənə ətraflı olaraq işıqlandırsın. İndi də keçək avtomobilin arxa hissəsinə. Şirerin arxada dizaynda səs boğucunun imitasiyasına oxşayan bir hissə düzəldir və bunu da niyə eləyiblər? Əgər təsəvvür edin ki, dizaynda bunu eləməsəydilər, bu sadəcə bir durmuş bir plastik olacaqdı və çox pis görsənəcəkdir. Arxa işıqlar yenə də nazikdir və materialları super hazırlanıb. Baxanda gözünüz görəcəksiniz ki, hazırlanma keyfiyyəti yuxarıdır. Üstəgəl belə bir mif var. Mən keyfiyyətdən danışıramsa bunu bir neçə dəfə təkrarlayacağam. Elektromobil istehsal olunanda bəziləri deyirlər ki, təbiətə çoxlu ziyan vurur. Amma Avropa İqtisadi Komissiyasının qərarı var. Avropa İttifaqının özünün ayrıca qərarı var. Xüsusi ekoloji standartlar var. Həmin ekoloji standartlara uyğun olaraq hər bir elektromobil istehsal olunanda onlar günəş batareyasından işlənilən, istifadə olunan zavodda istehsal olunmalıdır. Bu onların təbiətə atqısı 95%-ə qədər azalmalıdır. Yəni 5% hardasa atqısı olmalıdır. Adi avtomobili istehsal etmək daha məsrəfli və təbiətə ziyanlıdır. Nəinki elektromobil. Üstəgəl elektromobillər hazırlananda təbiətə ziyan vurmadan hazırlanır. Mən avtomobilin salonuna yerləşəndə sizə bu haqda məlumat verəcəm. Və baqaj hissəsinə baxırıq. Burada baqajda maraqlı məsələlər var. Birinci ən maraqlı məsələlərdən biri, bax burada işıqların yerləşdirilməsidir. Bu işıq nə üçündür? Axşam vaxtı siz baqajı açmışsınızsa, əlavə işıqlandırmadır. Yəni arxadan gələn nəqliyyat vasitəsi bilsin ki, siz burada baqajı açmışsınız və işıqlar yanır. Təhlükəsiz deyil. Alman. 2. Bu baqaj həcmi təbii ki, digər rəqiblərinə baxanda kiçikdir. Burada 500 litrlik baqaj həcmi var və bu hissələr, bu iki plastiklər buradan çıxır, əgər sizə böyük bir yük lazımdırsa. Amma məsələ ondan ibarətdir ki, siz bunları çıxardanda bura qoymalı olursunuz. Məsələn, xüsusi jalüz tipli şeylər olanda onu bir kənara qoyursan və o qədər də yer tutmur. Yəni, amma bunu çıxardanda burada yer tutacaq və əlavə dərinləşdirilmiş yer var ki, soruşa bilərsiniz, bəs naqili
hara qoyurlar? Məsələn, siz onu 220 voltdan bir fazada qoşmaq istəyirsinizsə, o zaman bunun üçün ayrıca belə artırılmış yer var ki, bax bunu evinizdə qoşursunuz. Mənə suallar gəlir, mən də elektromobil sürdüyümə görə. Ki bəs evdən necə yığmaq olar? Hər bir elektromobili satanda onun üzərində bax belə naqillər qoyurlar. Bu bir faza üçündür. Bir fazaya qoşulursan, bunu qoşsan avtomobilin elektrik yükləmə yerinə uyğuna, bunu isə qoşursan evə. Evdə isə bunu taxırsan adi 220-yə. 8 kilovatı 8 qəpikdən hesablayın. Ki təxmini 11 saat, 14 saat 0-dan 100-ə 16 saata qədər enerji yığacaq. Amma siz hər gün evə sıfırla gəlməyəcəksiniz, düzdürmü? Müəyyən qədər bir enerji ilə gələcəksiniz, faiz enerji ilə gələcəksiniz. Deməli, gündəlik 220-yə qoysanız, 8 qəpikdən hesablayın, sizin kifayət qədər məbləğiniz az çıxacaq. Bəziləri deyir ki, onda işıq pulu çox yazacaq. Ki, benzin sürürsən, benzinə çox pul verirsən. Premium. Yəni BMW sürən 92 vurmur da hər halda, düzdürmü? Deməli, premium vurur. Deməli, daha çox pul verir. Yəni həftəyə 100-110-120 manat ara, həftəyə 10 manat ara. Yəni, arasında böyük fərq var. Bu bir fazadır. Üç faza, əgər sizdə hər hansı bir yaxınlıqda bir yerdə varsa, orada da quraşdıra bilərsiniz. Həyət eviniz varsa, həyət evinizdə qoya bilərsiniz. Amma bunu hər bir istehsalçı özü avtomobilin üzərində qoyur. Siz onu evdə quraşdıra bilərsiniz, 220 voltdan enerji yığa bilər. Bu AX40-dır. Bunun enerji yığması haqqında bir neçə saniyə sonra. Beləliklə, enerji dolum nöqtəsi buradadır. Bəzi elektromobillər onu ön hissədə eləyirlər. Burada arxa hissədədir. Arxa hissəsinin bir dənə praktiki əhəmiyyəti var. Sən yaxınlaşıb belə arxa-arxaya da verib naqil çox qısadırsa, orada yerləşdirə bilirsən. Amma ön hissədə olanda, naqil qısa olanda biraz kapotun üstündən fırlatmaq kimi bir erqonomikanın pozulması da ola bilir. Hə. Bunu bastıq, çıxdı bu. Deməli iki cür AC və DC-dən gəlir. AC bizim bildiyimiz adi bir faza və üç fazadan yığdığımız 7 kilovattan başlayaraq enerji nöqtəsidir. DC isə artıq sürətli çarja qədər gedir. AX40-dan AX50-nin fərqi nədir? AX40-da 150 kilovata qədər sürətli şarj etməni dəstəkləyir. 150 kilovata qədər. Aspetrollarda olan yükləmə məntəqələrində 50 kilovatlıqdır. Real verir bizə 47-48, maksimum 49. 50 vurduğunu görməmişəm. Amma hardasa sizin, əgər 50%-dən yuxarı 80%-ə qədər enerji yığacaqsınızsa, orada təxmini vaxtınız gedəcək 20-25 dəqiqə. Əgər 50%-dən aşağı düşürsə, təxmini 1 saata siz 100%-ə qədər enerjini yığmış olacaqsınız. Amma məndən sizə məsləhət, hər zaman elektromobildən danışan biri kimi deyirəm ki, şəhər içərisində 80%-dən sürəcəksiniz, 80%-ə qədər enerji yığmaq lazımdır. Uzaq məsafələrə qət edirsinizsə, bu 100%-lik olmalıdır. Üstəgəl, çalışın ki, 100 kilovatla, yəni 50 kilovatdan yuxarı olan enerji məntəqələrində çox enerji yığmayasınız. Bu, bateriyanın resursundan yiyir. 50 kilovat kifayət edir. Evinizdə varsa o ən superidir. Yəni asta-asta enerjinin yığması daha yaxşıdır. Amma bu sürətli şarj etməni dəstəkləyir. Amma AX50 isə 200 kilovatlıq sürətli şarj etməni elektrik yüklənməsini dəstəkləyir. Yəni bu hard deməkdir ki, sən hardasa 15-20 dəqiqə maksimum vaxtın gedir. Azərbaycanda isə 125 kilovatlıq var, 150 kilovatlıq yoxdur. 200 kilovatlıqdan söhbət gedə bilməz və əsasən də yanacaq doldurma məntəqələrində, aspetrollarda yayılan 50 kilovatlıq enerji mənbəyləridir. Deməli belə, qapılar ənənəvi avtomobil qapıları deyil, yəni burada artıq içdən açılır düymə ilə və açdığımız zaman içəridə də düymə var ki, həmin o düyməni basmaq alanda qapını aça bilirsiniz. Daha sonra bu hissədən siz karbon banın hissələrində karbon işləmələri görəcəksiniz. Bu çəkiyə əslində təsir göstərməli idi, amma avtomobilin çəkisi 2 ton yarımdır. Amma bu 2 ton yarımlığın hələ bir getməsi də vardı. Onu da sizə göstərəcəm. Və əgər biz avtomobilə əyləşiriksə, maraqlı məsələləri deyəcəm sizə. Qapı düymə ilə açılsa da, düymə ilə bağlanmır. Gərək özünüz bağlayasınız. Həmçinin qapının altında qəza çıxışı deyilən bir şey var. Əgər düymə ilə açılmırsa, altdan bir dənə belə dartırsan, vəssalam, qapı açılır. Bütün qapılarda bu var. Bu çox gözəl üstünlüklərdən biridir. İki qapını çırpmağa ehtiyac yoxdur. Qapını belə edin, özü avtomatik olaraq bağlanır, şüşə çəkilir. Ambient lights var, o öz yerində. Burada kardan valı olmadığına görə, elektrik olduğuna görə heç nə yoxdur. Çox rahatdır, ayağınızı istədiyiniz kimi belə rahat qoya bilərsiniz. Və belə rahat uzanmağımın səbəbi bilirsiniz nədir? Buradan plastik verməyiblər. Bura qədər dərini gətiriblər. Məsələ ondan ibarətdir. Yəni, rahatlığın ən böyük xüsusiyyəti odur ki, dərini kürək olaraq bu tərəfə yerləşdirə biliblər. Bu çox nadir elektromobillərdə olur. Məsələn, məndə belə deyil.
Ama adam istəyər belə olsun. Bu sənə nə imkan verir? 3 nəfər burada rahat əyləşə bilər. Yəni kimləsə söhbət eləyəndə bir var kürəyi vurursan plastika, bir də var dəriyə sökürsən özünü. Yəni daha özünü yumşaq hiss eləyirsən. Üstəgə tavan haşiyəsiz olduğuna görə və limitsiz olduğuna görə belə desək, genişlik abu havası verir və deyə bilərsiniz ki, əşi nə qədər olar? Ha, məsələn gün oyda gün necə qəşəng görsənir burada. Deməli, gün sizi bezdirirsə, qonşu yuxarıdan baxırsa, siz sadəcə bir düymə ilə bunu bağlaya bilərsiniz, aça bilərsiniz tündlüyünü. Burada daha başqa bir məqam var. Bunlardan biri nədir? Bax, bəzən deyirlər ki, bu şeylər nə üçün lazımdır? Deməli, bu üçün əlavə avadanlıqlar, daha doğrusu əşyalar var. Taxırsan, məsələn, kompüterini qoymağa, stəkanını qoymağa və ya pencəyi asmaq üçün asıl qanı taxırsan bura, oldu sənə üçün oturacağın arxasından xüsusi bir sistem. Və 2 dənə USB-si var. Mənə görə bu çox yaxşı bir şeydir. Nəyə görə? Bir var, sən bura taxırsan naqilləri, indi bu tərəfdən düşməlisən də, indi buradan düşə bilmirsən, elə ki, sağ tərəfdən düşdün. Zaten qanun deyir ki, bu tərəfdən düşmək lazımdır, yol tərəfdən yox. Adiyan qabili çək, bu tərəf durub. Yəni, ehtiyac yoxdur da. Yəni, burada var, düz əlvin altındadır və sən kimisə belə narahatlıq yaşatmırsan. 4 zonalı klimat kontroldur. Açdıq dirsək altını. Burada heç bir stəkan qabı yoxdur, amma stəkan qabı bax buradadır. Yəni bura qoya bilirsiniz. Rahat. Burada isə rahat fikir verin. 2 nəfərin əli rahatlıqla yerləşir. Üstə gəl burada Almaniyaya burada bir dənə pəncərə var. Yəni xizəklərinizi və ya digər əşyalarınızı birbaşa baqaja keçmədən buradan ora qoya bilirsiniz. Və ən ləzzətlisi uşaq izofiksi. Burada gizlədir. Bildiniz də pulu nəyə veririz? Bax, belə-belə xırda şeylə. Bəzən deyilər, pulu nəyə verirsən? Bu qədər pulu, maşına pul vermək olar. A, qardaş, biz elə-belə deyil də, hər detala fikir verirsən. Amma dəri yüksək keyfiyyətdə hazırlanıb. Avtomobilin salonu və ümumiyyən avtomobil istehsal olunanlarına təbiətə minimum ziyan vurmağa və təbiətə ziyan vurmamağa çalışıblar. Və dəri nə ilə işlənilib? Bunun simvolu nədir? Önə keçəndə biləcəksiniz. Maşının xarici görkəmi mübahisə doğursa da, salonu heç kimlə mübahisə doğura bilməz. Həqiqətən salon minimalistikdir və BMW üslubundadır. Məsələn, bu hissə. Elə bil ki, baba, sən evə gedəndə belə şaq çıxardırsan, aparsan, bir dənə qoysan bir yerdə. Yəni, bu təəssüratı bağışlayır. Səs sistemi Harman Kardon-dur, amma yuxarı bir az da istəsəz təchizatında Bauer Wilkins səs sistemi də əldə edə bilərsiniz. Düymələrin sayı azdır, adam çaşır qalır ki, oyda bu qədər düymə, azdır düymələr, amma var. Məsələn, bu billuru xatırladan iDrive sisteminin idarə etmə sistemi, bu sürət qutusu, ki elektromobillərdə sürət qutusu yoxdur, bu keçirici qutu deyə bilərik və işə salma düyməsi. Bir də BMW başqa bir şeyə də dəyişir, baxır. BMW əvvəllər oturacaqların nizamlanması məhz bu hissələrdə var idi, oturacaqlarda, amma artıq qapı ilə oturacaq arasında çox az məsafə qaldığına görə, çünki dərini o qədər belə gömbullaşdırıblar ki, orada əlviz girə bilməz, onu qaldırdılar yuxarı. 2 yaddaş paketidir və oturacaqların bax, bu cür billur sistemi ilə qabağa, arxaya, hündürlüyə, nizamlıya bilirsiniz. Qapını bax, buradan da belə düyməyini aça bilirsiniz, yəni dediyim kimi altda ekstra açan sistemlər var. Hə, mən sizə bir dənə şey göstərəcəkdim axı. Tutaq ki, çaşıram, həmişə şey axtarıram. Tutaq ki, Canandar müəllim, sizin əlinizdə su var və suyu üstünüzə dağıtmışsınız. Bu maşında, qismən burada və burada qızdırıcı sistem var. Siz əyləşirsiniz maşınınıza, üstünüzdə şalvar üstünüzdə, burada kinini. Qızdırıcı sistemi işə salırsınız və burada olan bütün o abiyom deyirlər də, o ruslar, yəni o geniş qızdırıcı sistem qapıdan və buradan sizin şalvarınızı qurudacaq. Bu da bir maraqlı bahalı sistem. Alman mühəndisləri bəkar qalandı. Nə edə bilərik də? Yəni, nə başıma nə gələ bilər sənin də? Bütün bunların hamısını qarşına almaq üçün. Hə, bax, bu ağacdır, qoz ağacı bir üslubunda bir ağac sistemi hazırlanıb. Təbiətə ziyan verməməsi üçün nə ediblər? Məsələn, bax, buradakı işarə var, ha? Bu zeytun ağacının yarpağıdır. Bütün dərilər zeytun yağı ilə emal olunub. Və sən dərinin üstünə əlvi vuranda sən o keyfiyyəti hiss edirsən. Qızartmalıqdır, salatlıqdadır, amma sən o keyfiyyəti hiss edirsən. Bunu bir şeydən ötürmək olmur da ekran vasitəsilə. Bunun üçün gərək edəsən ya salona, ya maşını sahibi kimdirsə, tanıdığımız varsa, onun maşınına oturasınız, onu da görəcəksiniz. Beləliklə, Harman Kardon səs sistemidir, burada parça çəkiblər. Deməli, sükan 2 simlidir.
Ay 3'te yumru sükanıydı. Mənim çox xoşuma gəlirdi. Yəni bunu belə 6 romb kimi eləyə bilər, stop nişanına oxşayır. Amma 2 simli olmağı superdir. Hə, burada ən sonuncu iDrive 8 sistemidir. Əməliyyat sistemidir. Biz indi maşını... Deməli belə, maşının bəstəkarı Hans Zimmer'dir. Bir var idi, filmin bəstəkarı, tamaşanın bəstəkarı, musiqinin bəstəkarı. İndi maşının da bəstəkarı var. Maşının bəstəkarı Hans Zimmer'dir. Və BMW'nin artıq bütün elektrik xətlərinin səs sisteminin bəstəkarı Hans Zimmer olacaq. Məsələn, AX40 işə salındı, bir səs çıxacaq. AY7 gəlir. AY7-nin səsində tamamilə ayrı bir simfoniya eşidəcəksiniz. Hər bir şey var. Üstə gəl, baba, bu var. Yuxarıdan belə gəlir. Bu səs sistemi simsiz olaraq Apple CarPlay və Android Auto-nu dəstəkləyir. Əgər siz Apple CarPlay ilə işləyirsə, yəni telefonunuz iPhone-dursa, mən söhbətimizin əvvəlində iPhone ilə belə demədim. Siz iPhone navigasiyanı bura ata bilirsiniz. Yəni rahatlıqla siz artıq buradan navigasiyanı görə bilirsiniz. Üstəgəl qarşımızda bizim head-up display var. Ayağımızı əyləcədən çəkirik, sönür. Yəni hərəkət eləməsək, maşın sönəcək. Ki elektrikə qənaət eləmək lazımdır. Hal-hazırda 26% bizim elektrikimiz qalıb. 116 kilometrlik məsafədir. Bu, haradasa 450 kilometrə qədər məsafəyə gedir. İşə saldıq. Multimedia sistemində hər şey çox sadədir. Biraz düymələrin çoxluğuna baxsaq, deyərik ki, ay, burada nə qədər düymə var və s. və s. Amma biz onun üzərinə tutub saxlasaq, onu istədiyimiz yerə apara bilirik və özümüzə uyğunlaşdıra bilirik. Havadan update-i var. Yəni, bu update olunması üçün şeyə getməyə ehtiyac yoxdur. Salona getməyə ehtiyac yoxdur. Özü Wi-Fi-yə qoşulmuşsa update oluna bilir. Simsiz şarj etmə alt hissədədir. Hal-hazırda mənim telefonum şarj olunur. 2 dənə USB-si var, stəkan qabı var və ən maraqlısı burada heç nə yoxdur. Yəni sən maşın sürəndə o adamlar var, ayağının birini bu tərəfə çıxardır. Maşın sürəndə ayağı belə qorub sürə. Siz görürsən belə sürən ola bilər amma. Çünki mən belə sürən görmüşəm. Maşının içində belə yayxanıb sürür. Bizdə, hə, bizdə. Amma yəqin ki, bir ayaqla bunu sürmək, avtopilota da qoysan, belə maşın sürərsən. Amma bunu belə sürməzlər. Elə adamlar var ki, onlar ovcunun içinə filan da sürürlər. Hə, keçirik yuxarı hissəyə. Burada sos sistemidir. Yuxarı, deməli, lüku, pəncərəni idarə etmək üçün düymə bax buradadır. Basırsınız, deyəm, vung eləyir, tamamilə açılır və ya basırsınız, dəng. Burada da qəşəng işıq. Burada da hər şey adidir. Məncə, yola çıxmaq lazımdır. Hə, ilk dəfədir AX-in sükan arxasındayam və səssizliyəm. Deməli, aerodinamik dirəniş demişdim ki, deyəcəm. 0.25-dir aerodinamik dirəniş və burada səs yalnız mühərrikdən, daha doğrusu bu bateriyalardan avtomobil işə düşdüyü və hərəkət etdiyi zaman gələn süni səsdir. Bu səs Avropa İttifaqı tərəfindən təsdiqlənmiş bir şeydir ki, təhlükəsizlik qaydasıdır. Sən mütləq elektromobil istehsal edirsənsə, mütləq qaydada onu səslə təmin edilməsən, kənardan görənlər bilməlidir ki, bu avtomobilin gəlir, yəni səsindən görə. 0.25 aerodinamik dirəniş, yəni bu avtomobilin daha aerodinamik olduğunu göstəricisidir. Səslər yüksək sürətdə harda gələ bilər? Güzgülərdən. Güzgülər gördüyümüz kimi çox böyükdür. Yəni, güzgünün böyük olması səsi verə bilər. Ona görə Avropada, indi qanunvericilik səviyyəsində bu yalnız Yaponiyada belədir də, onu kamera ilə əvəz edirlər. Kamera daha nazik olduğuna görə havanı daha rahat yarır. Və bu deməkdir ki, daha səssiz olur. Amma indi səssiz də, hə? İndi çox səssiz. Superdir. Alın şüşəsi xüsusi hazırlanmış laminasiyalı alın şüşəsidir. Yəni, üzərinə işıq düşdüyü zaman, gün düşdüyü zaman biraz göyvari olur, amma səs və istiliyi o qədər də içəri çox ötürmür. Yəni, ətrafda nə aş verməyinə nasıl olmaraq, siz yalnız kənardan yüksək sürətlə və ya, nə bilim, yüksək səslə gedən avtomobillərin səsini eşidə bilərsiniz. Təkərin, bir də o, bu səsi. Oy, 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 oy. 325 at gücüdür. Səhv etmirəmsə, burada 74 kilovatlıq bateriyadır. 450 kilometr sıfırdan 100% yıxsanız, 450 kilometr sizə bir məsafə verəcək.
Bir elektromobil sürən kimi sizə deyim ki, bu avtomobilin bateriyası təbii ki, istilə və soyuqdan asılı olaraq effektivliyi yuxarı da ola bilər, aşağı da ola bilər. Daha bir üstünlüyünü deyim, arxa təkərlər dönür. Və bu o zaman, sən döngəyi gördünüz rahat döndük biz. Yəni, döngənin bucağı arxa təkərlərin dönməsi, döngənin daha dar yerlərdə rahat dönməsinə bizə imkan yaradır. Yəni, bu baxımdan bu avtomobil bizə müasir avtomobillərin nə texniki xüsusiyyətləri varsa onu da verir. Həm də bizə çox yaxşı bir təəssürat yaradır. Bir çoxları deyirlər ki, bəs filan motor olsun, belə vurur eləsin. Vurur eləmək filan hamısı illüziyadır. Bu varsa, yerdə qalanların heç biri bizə lazım deyil. Biz hələ burada sport rejiminə filana keçmirik. Yeri gəlmişkən, drive mode deyilən bir sistem var. Bura keçirsiniz. Məsələn, Iconic Sounds deyilən, yəni özünün səsini söndürə də bilərsiniz maşını işə saldığınız zaman, hərəkət etdiyiniz zaman. Bir də ki, siz sport rejimə də keçirir. Sport rejimə keçəndə daha çox güclü olur və daha vericiliyi daha yuxarıdır. Təbii ki, sistemə, məsələn, sport efficient, yəni bunu keçdiyin zaman daha effektiv, burada artıq sistem dəyişir, daha bateriyadan effektiv istifadə edə bilirsən. Bir də var, keçirik, tutaq ki, sporta. Artıq şəsi dəyişir. Burada şəsi adaptivdir. Yəni, yol örtüyü, sürüş tərzinizə, döngəyə daxil olduğunuz zaman, yolsuzluqda olduğunuz zaman ona uyğunlaşır. Və bu bizə imkan verir ki, biz avtomobildən daha faydalı istifadə edə bilək. Faydalı demişkən, indi mən sport rejimdə necə sürəti yığır onu sizə göstərim. Sonra faydalılıq əmsalından da danışacağım ki, o sistem Azərbaycanda işləsə, mən sizə deyim ki, onun yəni, tayı bərabəri olmayacaq. Çünki hal-hazırda bazarda olan rəqiblərində bu məsələ hələ aktiv deyil. Dairədən çıxırıq, sport rejimdəyik. Səsi görürsən? Elbii ki, sport maşındır, amma digital səsdir də. Sürətə keçmir, amma sürətə keçmə imitasiyası verir səsdə sənə. Ona görə elektrikə keçmək lazımdır. O motorda olan o bunlar hamısı imitasiyadır da. Sənə bir təəssürat yaradır, dopamin hormonu yaranır səndə. Sən deyirsən ki, oyda, nə gözəldir, səs belə keçir. Amma elektrikdə o gücü ala bilirsənsə, niyə də yox? Üstə gəl, burada rekuperasiya sistemi var, effektivdən danışırıqsa. Siz rekuperasiyanı avtomat rejimində qoya bilərsiniz, əl rejimində də idarə edə bilərsiniz. Amma avtomat rejimində qoyanda ayağımızı qazdan çəkdik. Siz artıq bir pedalla idarə edəcəksiniz. Keçir rekuperasiya və biz indi enişə düşəndə avtomobil özü təkərlərdən başlayır enerjini yığmağa, yəni enerjisini bərpa eləməyə. Fikir versən, elə bir tormuzlayır. Biz sadəcə qazı basıb təzdən öz sürətimizlə yolumuzu davam etdirə bilərik. Burada heç bir problem yoxdur. Amma rekuperasiya ilə də enerjimizi bərpa edirik. Bakı kimi yerlərdə siz, məsələn, Yasamaldan aşağı düşürsünüzsə, rekuperasiya ilə də düşdün aşağı. Yəni, mən 10 kilometrə qədər məsafəni mən sadəcə düşməklə bərpa eləmişəm öz elektromobilində. Hə, effektivliyi ilə bağlı bir məsələni də deyim sizə, bu xüsusi önəmli bir məsələdir. İndi Azərbaycanda onun xəritəsi işləmir, çox təəssüf. Xəritə işləsə, nə olacağındır? Deməli, bəli, siz bir şey qoymuşsunuz ki, kilometraj qoymuşsunuz ki, hər gün mən işə Yasamala gedirəm, ictimai radio. Siz hər gün gedirsiniz, sistem sizin yolunuzu yadında saxlayır ki, qardaş, bu hər gün bu yolla bu məsafədə bu cür gedir və bu cür enerji sərf eləyir. Sistem sizə, əgər yolunuzda sıxlıq yaranarsa, tıxac yaranarsa, öncədən sizə SMS göndərə bilər ki, sən hər gün saat, məsələn, 7:30-da çıxırsan, 7:20-də çıx. Yolda sıxlıq var. 2. Siz naviqasiya vurursunuz ki, mən Şamaxıya getmək istəyirəm. Mən və indi bilirəm ki, əminəm ki, aranızda bir çoxları birinci verir ki, bəs rayona gedəndə nətər olacaq? Bəs rayona necə olacaq? Düzdürmü? Bu sualı verirlər də. Əsas məsələlərdən biri, rayona gedəndə necə olacaq? Siz xəritəni vurdunuz ki, Kürdəmirə gedirəm. Kilometrajına baxır, sən neçə kilometr məsafə qət edəcəksən. Yolunu hesablayır, nə qədər hündürlüyə qalxsan, nə qədər aşağı düşürsən. Daha sonra səni batareyəvi ona ayarlayır ki, sən ora gedib çatanda batareyan çatsın. Hansı yoldan istifadə eləməlisən, o yol sənə
batarya da çox belə xərcləməsin. Üstə gəl, gedib orada yükləmə məntəqəsinə çatanda optimal olaraq daha yaxşı elektrik, sürətli elektriki yığa biləsən. Yəni xəritə sənə əvvəlcədən hər şeyi sistemlə paraleldə izləyir və səni oxuyur, səni öyrənir və sənin haqqında məlumatı toplayaraq bu cür batareyadan effektiv istifadə etməni təqdim edir. Başqa bir maraqlı məqam ondan ibarətdir ki, artırılmış reallıq var bunun xəritəsində, o Azərbaycanda işləmir. Məsəl üçün, siz sərhədi keçən kimi işləyəcək zaten, məsəl siz quru sərhədlər açılmıyor, quru sərhədlər açılsa, maşın sərhədi keçdi, o sistemlər hamısı işləməyə başlayır. Siz gedirsiniz hansı bir yerə, məsələn, gəlmişsiniz belə bir yerə, ama burada hara dönmək lazımdır. Navigasiyada da bəzən olur, bilmirsən bu döngədir, yoxsa o biri döngədir, ötürmək səbəbi var. Deməli, nə edir? Xəritə düşür aşağı, artırılmış reallıqla sənə konkret məsafəni belə göstərir ki, bax, bura dön. Yəni, səni aparır ora. Təbii ki, burada zolaq tanıma var, qarşıdakı nəqliyyat vasitəsi ilə ara məsafə saxlayaraq adaptiv cruise kontrolu var. Yəni, bu sistemlərin hər biri var, bunun haqqında danışmağa ehtiyac yoxdur, BMW-də bu olmasa, təbii ki, gülməli olar. Hər şeyi hesablayan süni intellekt var. Amma bu maşın, avtomobil sizin bütün məlumatlarınızı, yəni datanızı yığır və ona uyğun olaraq batareyanı idarə etməni ona uyğunlaşdırır. Bu, deməli, alətlər paneli, ön alətlər paneli çox informativdir. Siz onu istədiyiniz formada dəyişə də bilirsiniz. O rəngi də dəyişir. Məsələn, məndə rəngi dəyişmir falan. Bu dəqiqə biz effektiv, efficient sistemindən gedirik. Amma rahatlıq, şişəyindir. Necədir? Sən BMW sürmüsən də, hə? O, yoxsa bu? Açıq belə bir şey deyim ki, yəni, hissiyat yenə də BMW-dir. Yəni, elektrik olsa da, ürəyi necə də olsa da, yəni, yenə də hissiyat günün sonunda BMW-də geçirmək hissəliyirsən. Aşsa ol. Sən, belə deyək də, mən nə sürürəm də, bu təəssüratda döyürsən də, düzdür. Çünki sən bunu qazın basan da, super deyə. Sıfırdan 100-ə yeri gəlmişkən 6.3 saniyə yer. 2.5 tondur. Aşsa. Adam baxanda kənardan onun belə iri olduğu görünür. Yəni baxırsan görsən ki, hoppa. Yəni bir iriliyi var. Yəni 5 nəfər rahatlıqla salona əyləşə bilər. Mən sizə deyim ki, əgər siz BMW həvəskarısınızsa və BMW-nin elektromobil seriyasına keçmək istəyirsinizsə, mən sizə tövsiyə edə bilərəm. Özünüz onsuz avtomobilə əyləşəndə görəcəksiniz keyfiyyəti. Hə, xarici görkəmi mübahisəlidir. Bu məsələdə mən sizinlə razıyam. Amma içəri oturanda İçəri tamamilə fərqlidir, tamamilə ayrı bir dünyadır, ayrı bir sistemdir. İndi bəziləri deyə bilər, ay Tesla belə, Tesla ilə, Tesla belə, amma bu avtomobil, buna əyləşəndə bilsən avtomobildəsən. Tesla oturanda bilsən ki, sən telefon sürürsən, sən proqram təminatı sürürsən, sən smartfon sürürsən. Burada sən avtomobil sürdüyünün fərqindəsən və Cahandar demişkən sən BMW sürdüyünün fərqindəsən. Belə dostlar, şərhlərdə yazın, sizin BMW iX-də nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi. Fikirlərinizi yazın, çox maraqlıdır və növbəti avtobazda görüşərik, qismət olsa.